Hörmətli abituriyentlər, Türkiye'de test almak istəyirsiniz, imtihan vermeden bir tek atestatla Türkiye'nin en yüksek dövlət universitetlerinde istediğiniz fakültede təhsil alabilirsiniz. Hara gelmelisiniz? Zəfər Xarici Təhsil Mərkəzinə. Qəbula 100% təminat verilir. Bu universitetlerin diplomları Azərbaycanda tanınır. Her hansı bir sənədlərin hazırlanmasında da Zəfər Xarici Təhsil Mərkəzi sizə kömək edəcək. Üstəlik, yataqxana, sığorta və oturma izni. Qəbul olunan, xüsusən də kişilər əlbəttə ki, hərbi xidmətdən möhlətdə alacaq. Atestatı gətir və Türkiyənin ən nüfuzlu universitetində təhsil al. Uğurlar!